Koronavirus epidemiyasının qarşısını almaq üçün Gəncədə 860 çox mərtəbəli yaşayış binası dezinfeksiya olunub. Hazırda şəhərin qəsəbələrində məhəllələr, küçə və fərdi evlərin qarşısı xüsusi məhlulla yuyulur. Gəncə şəhər dezinfeksiya stansiyası tərəfindən qəsəbələrdə aparılan işlər fərdi evlərin girişi və ətrafını əhatə edir. Xloramin xlorlu dərman maddələri ilə təchiz olunan 4 birqada Gürcüstan qəsəbəsində məcburi köçkünlərin yaşadığı ərazidə küçələrin dezinfeksiyasını aparıb. Məhsəti qəsəbəsində dezinfeksiya işləri aparılıbdır. Ondan sonra Natavan qəsəbəsində dezinfeksiya işləri aparılıbdır. Ondan sonra Cavad xan qəsəbəsində məhəllələrdə dezinfeksiya işləri aparılıbdır. Hazırda indi bu dəqiqə Şıx Zamanov qəsəbəsinin küçəsinə gedib dezinfeksiya işləri aparılacaqdır. Dezinfeksiyanın aparılması hava damcı yolu ilə yayılan infeksiyaların qarşısını almaq və sakinlərin sağlamlığını təmin etmək məqsədi daşıyır. Dezinfeksiya işləri müəyyən profilaktik tədbirlər mütəmadi olaraq aparılır. Yəni bu görülən işlərlə əlaqədar yəni bir gənc olaraq dərin minnətdarlığımızı bildiririk. Həmçinin fürsətdən istifadə edib, yəni bütün insanlara, bütün Azərbaycan xalqına onu demək istəyirəm, evdə qalın, evdən çıxmayaq. Yəni gəlin, belə bir tədbirlər hal-hazırda nə lazımdırsa rəhbərlik tərəfindən görülür. Bir dənəcə biz evdə qalın deyilirsə bu çağırışa riayət eləyək, yəni qalağın evdə. Gəncənin mərkəzi prospekt və küçələri kommunal texnikalarla da dezinfeksiya edilib. Şəhərdəki bütün ali, orta ixtisas və orta məktəblərdə, eləcə də ictimai yaşa obyektlərində qabaqlayıcı tədbirlər görülüb. Elnur Vahidoğlu, Elçin Rəhimoğlu, Gəncə.